İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədovun rəhbərliyi etdiyi nümayəndə heyəti Çexiyaya səfər edib. Çexiyanın Sənaye və Ticaret Nazirinin müavini ilə görüşündə ölkələrimiz arasında əlaqələrin inkişaf etdiyini vurgulayan Sahib Məmmədov qeyd edib ki, ötən il ölkələrimiz arasında ticaret dövriyyəsi 3 dəfədən çox artıb. Azərbaycan və Çexiya arasında qarışıq komissiyanın 5-ci iclasında isə qarşılıqlı iqtisadi əlaqələrin müxtəlif istiqamətlər üzrə genişləndirilməsinin önəmi vurgulanıb. Ticaret, investisiya, sənaye, maliyyə, nəqliyyat, enerji, kənd təsərrüfatı, qida təhlükəsizliyi, ağıllı şəhər və ağıllı kənd layihələri, innovasiya, texnologiya, turizm və digər sahələr üzrə əməkdaşlıq barədə müzakirələr aparılıb.